Carçıya baxırsınız. Bakı Expo mərkəzində ADEX 2018 3-cü Azərbaycan Beynəlxalq Müdafiə sərgisi açılıb. Hərbi sahədə istifadə üçün nəzərdə tutulan və Azərbaycan istehsalı olan Tufan zirehli maşını da sərgidə böyük maraqla qarşılanıb. ADEX 2018 sərgisində 29 ölkədən 224 şirkət və rəsmi nümayəndə heyətləri iştirak edir. Azərbaycan, Belarus, Çin, Fransa, İsrail, Pakistan, İran, Rusiya, Serbiya, Türkiyə və Ukraynanın aparıcı şirkətləri 11 stendlə təmsil olunur. Şirkətlərin sayına görə ilk dördlüyə 45 şirkətlə Türkiyə liderliyə edir. 25 şirkət Rusiya, 14 şirkət İsrail və 10 şirkət isə Belarusu təmsil edir. Sərgidə Azərbaycanın Müdafiə Sənayesi Nazirliyinin pavilyonunda 270-dən çox məmulat nümayiş etdirilir. 4 cür yeni atıcı silah təqdim edilib, 12-17, 2 cür, 14-15, 23, demək istəyirəm ki, 23 mm-lik snayper tüfəngi demək olar ki, dünyada nadir hallarda istehsal olunan silahdır. Bunu da Azərbaycan mütəxəssisləri, Müdafiə Sənayesi Nazirliyinin işçiləri özləri konstruksiya sənədlərindən tutmuş istehsalına qədər tam hazırlayıb, təqdim edirlər. Regionda ən böyük silah və hərbi texnika ekspozisiyalarından biri olan 3-cü Azərbaycan Beynəlxalq Müdafiə sərgisində diqqət həm də Azərbaycan pavilyonlarında idi. Hərbi sahədə istifadə üçün nəzərdə tutulan və Azərbaycan istehsalı olan Tufan zirehli maşınının yer aldığı pavilyon isə xüsusilə seçilirdi. Sərgidə Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin istehsalı olan məhsullar da yer alır və Azərbaycanın ilk zirehli texnikası sayılan Tufan avtomobili də bugün sərgi iştirakçıları tərəfindən böyük maraqla qarşılandı. Avtomobilin tezliklə kütləvi istehsalına başlanılması gözlənilir. Ümumi çəkisi 15 min kiloqram olan Tufanın məmulat yükü 12 min kiloqram, faydalı yükü isə 3 min kiloqramdır. Sərgidə Azərbaycanla hərbi sahədə əməkdaşlıq edən xarici şirkətlərin də pavilyonları yer alıb. Her yıl geliyoruz. Burada olmaktan da mutluyuz. Şimdiye kadar Azerbaycan'ın ürünleri bir miktar farklı olmakla birlikte beraber ortak işbirliği alanları için gayret ediyoruz. Bizim fabrikalarımızı gelip ziyaret ediyorlar. Karşılıklı birbirimize eğitim konusunda destek gidiyoruz. Azerbaycan Silahlı Kuvvetlerine, jandarmasına Bora Keskinci Nişancı tüfeği var. Bunlardan sağladık. Sonra yeni yaptığımız buradaki tüfekler var, piyade tüfeği. Bunları da sağlıyoruz. Bu sərgiyə bir çox məsələlərin həllinə yarayacaq məhsullar gətirmişik. Onlardan biri sərhədlərin təhlükəsizliyini təmin edən vasitələrdir. Bu düşmən hücumunun qarşısını almaq üçün nəzərdə tutulub. Təyyarələr və helikopterlər üçün də qurğular təqdim etmişik ki, bu da aviasiya texnikasının modernləşdirilməsinə kömək edəcək. Biz Azərbaycanla uzun müddət çalışaraq, dostluq edirik. Sərginin açıq meydançasında isə müxtəlif xarici şirkətlərin hərbi və xüsusi təyinatlı texnikası, maddi texniki təchizat vasitələri, eləcə də ordunun gündəlik fəaliyyəti və hərbi qulluqçuların məişət təminatı üçün nəzərdə tutulan vasitələrdən ibarət statik ekspozisiya yerləşdirilib. 3 gün davam edəcək sərgiyə 18 ölkədən 62 aparıcı beynəlxalq və yerli xüsusi media, jurnallar, saytlar, xəbər agentlikləri informasiya dəstəyi göstərir. Sərvar Abdullayev, Səfər Nəzirov, Elçin İbadov, Carçı.